Düşmən cəbha boyu kəndləri və yaşayış məntəqələrini deyil, artıq Gəncə şəhərinin mərkəzini vurmağa başlayıb. Elə bir az öncə mərmilərdən biri, bax gördüyünüz o əraziyə düşdü. Biz indi əraziyə yaxınlaşıb daha təfərrüatlı məlumatı izləyicilərimizə təqdim etməyə çalışacaq. Bəzi çox çəkmir, buradan belə gəldi. Orada. Ermənistanı vurun, vurun Ermənistanı! Bilirik, bilirik, buradayım. Vura bilərlər, tez boşaldın. Buranı vura bilərlər, körpünü. Gəlin, gəlin. Ağlamayın, ağlamayın, qorxmayın. Ha qorxma, nə qaçmaq olmaz. Bax. Qaqa yuxarı vurdu.